Azərbaycanda yaşayan milli icmaların nümayəndələri Gəncədə toplanıb. Məqsəd multikulturalizm çərçivəsində milli və dini icmaların həmrəyliyini nümayiş etdirməkdir. Toplantı Azərbaycan gənclərinin Avropa inteqrasiyası və Azərbaycanda yaşayan milli icmaların Gənclər Təşkilatının Koordinasiyası Şurası ilə birlikdə təşkil olunub. Polyak, türk, rus, tatar, yahudi, kazak, yunan milli icmalarının və müsəlman, pravoslav, katolik, yahudi dini icmaların nümayəndələrinin iştirak etdiyi yığıncaqda Azərbaycan xalqının multikulturalizm və tolerantlıq dəyərlərinə verdiyi önəmlə danışılıb. Multikulturalizmin Azərbaycanda yaşam tərzi olduğu deyilib. Milli və dini icmaların nümayəndələri Dağlıq Qarabağ münaqişəsi ilə bağlı mövqelərini də nümayiş etdiriblər. Onlar bu mövzuda birlik və həmrəyliyi nümayiş etdiriblər. Sonda beynəlxalq təşkilatlara və xarici mətbuata çatdırılması üçün müxtəlif millətlərin nümayəndələri və dini icmalar tərəfindən Dağlıq Qarabağ münaqişəsinin beynəlxalq hüquq və norma prinsiplərinə uyğun həll olunmasına çağırılan bəyanat qəbul olunub. Bu bəyanat Azərbaycan deməli ki, ərazi bütövlüyünü dəstəkləyir. Qonşu Ermənistanın, işğalçı Ermənistanın Azərbaycan torpaqlarını işğal etməsini pisləyir. Qısa bir zamanda işğalçı qoşunların ərazidən çıxarılmasını tələb edir və qaçqın məcburi köçkünlərinin öz yurdlarına, yuvalarına qayıtmasını tələb edir. Azərbaycanda uzun illərdir ki, müxtəlif xalqların nümayəndələri birlik, bərabərlik, qardaşlıq içərisində yaşayırlar və biz bunu bütün dünyaya göstərməliyik. Azərbaycanda olan milli və dini icmalar sərbəst şəkildə fəaliyyət göstərir. Müxtəlif xalqlar öz dinlərini, adət-ənənələrini yaşada bilirlər. Biz bunu qorumalı və yaşatmalıyıq.